Kanala hoş geldiniz. Abone olmağı unutmayın. Videonu sona qədər izleyin ki, ekstra xəbərlərdə görə biləsiniz. İndi isə xəbərə keçək. Azərbaycanın tanınmış idmançı Gözəl Zutova qarət edilib. Bu barədə Lent Azərxanım idmançı özü məlumat verib. Onun sözlərinə görə, hadisə Baş Dövlət Yol Polisi İdarəsinin heyətində qeydə alınıb. Şəxsi avtomobilimi satmaq məqsədilə sənədləşmə aparmaq üçün Baş Dövlət Yol Polisi İdarəsinə getmişdim. Maşında mənimlə birgə az yaşlı uşağım var idi. Sənədləşmə ilə əlaqədar binaya daxil olandan sonra naməlum şəxs avtomobilin içərisindəki əl çantamı götürərək hadisə yerindən qaçıb. Çantamda çox bahalı boyunbağı, az miqdarda pul və şəxsi sənədlərim olub. Polisdən mənə bildirildi ki, hadisəni törədən şəxs kameralara düşüb. Lakin görüntüləri mənə göstərmədilər. Hadisəyə görə hələ heç kim tutulmuyor. Kameralı görüntüləri varsa polis niyə onu tutmur? Hər şey ortadadır. Oğurluq hamının gözü qarşısında olub. Hazırda hadisə ilə bağlı Binəqədi rayon polis idarəsində araşdırma aparılır.